Son illər Azərbaycanda müxtəlif turizm istiqamətləri üzrə infrastrukturun yaradılması xarici turistlərin Respublikamızda marağını daha da artırıb. Bildiyimiz kimi, dünya turizm sənayesində kənd turizmi mühüm yerdir. Xüsusilə böyük ölkələrin əhalisi üçün şəhərin səs-küyündən uzaqda sakit yaşıl güşədə istirahət etmək çox cəlb edicidir. Növbəti süjetimizdə artıq 10 gündən çoxdur ölkəmizin gəzməli, görməli yerləri ilə tanış olan Belçikalı turistlər haqqında danışılacaq. İsmail rayonunun Lahıç qəsəbəsindən sonra Astaranın Ucqar Dağ kəndi olan Sımda ev kirayələn cütlük buradakı istirahətlərindən zövq alıblar. Astaranın Ucqar Dağ kəndi olan Sım rayon mərkəzindən 45 kilometr uzaqda dağların qoynunda yerləşir. Dəniz səviyyəsindən 800 metr hündürlükdə olan Sım kəndi əsrarəngiz şəlaləsi, bulaqları və mağaraları ilə çox məşhurdur. Təkcə kəndin mərkəzində 74 bulaq mövcuddur. Kənd zəngin meşəsi və çoxsaylı şəfalı bulaqları ilə yanaşı, həm də özünün tarixi rəvayətləri olan qayaları və tikilləri ilə də çox tanınır. Burada buzxana mağarası daim qonaqların diqqətini özünə cəlb edə bilib. Bunun üçün təkcə yerli turistlər deyil, xarici qonaqlar da bu kəndi görmək və burada istirahət etmək arzusundadır. Bura xüsusilə Avropalı turistlər tərəfindən böyük maraq göstərilir və hətta mən qeyd edim ki, bir neçə Avropa ölkəsinin səfirləri belə bu kəndə gəlib, burada kənd evlərində qalmaya üstünlük verirlər. İnternet vasitəsilə Qafqaz haqqında geniş məlumat əldə edən, burada ən maraqlı və gözəl ölkə kimi Azərbaycanı gəzməyi planlaşdıran Belçikalı turistlər seçimlərində yanılmayıblar. Belçikada mədəniyyət sahəsində çalışan Dimitri Rims və Femke Jols cütlükləri Azərbaycanın şimal-qərb bölgəsi ilə tanış olduqdan sonra Lənkərana, oradan da birbaşa Astaranın Sım kəndinə üz tutublar. Burada kənd sakini Ruslan Əliyevin evinə yerləşiblər. Həm kənd həyatından, həm də kənddən böyük zövq alan turistlər burada gördüklərindən çox təəccübləniblər. Biz hər il bir ölkəyə bir aylıq müddətə səfər edirik. Bu il isə seçimimiz Qafqaz oldu. Azərbaycan Qafqazda yerləşdiyi üçün ölkənizə bir ay ərzində səyahət etməyə qərar aldıq. Azərbaycan seçməkdə yanılmamışıq. Ölkənizdə hər şey xoşumuza gəlir. Xüsusilə buranın təbiəti, dağların mənzərələri, insanların bizi gözəl qarşılaması, qonaqpərvərliyi, müxtəlif mətbəxlərin ləziz yeməkləri bizdə xoş təəssürat yaratdı. Düşünürük ki, bu günə kimi gəzdiyimiz ölkələr içərisində Azərbaycan, o cümlədən Lənkəranın gəzib görməli yerləri və Astaranın Sim kəndi bizdə ən böyük təəssürat yaradan məkanlar olacaq. Uzun illərdə turist qəbul edən Sım kənd sakini Ruslan Əliyev 24 ildir Astara rayonunun Sım kənd folklor evində metodist vəzifəsində çalışır. Özünün dediyi kimi, işdən sonra əsas məşğuliyyəti əcnəbi turistlərə pullu xidmət göstərməkdir. Ruslan Ucqar Dağ kəndində yaşamasına baxmayaraq, turistlərin istirahəti üçün evlərində hər cür şərait yaradıb. Kənd evinin sahibi turistlərə hər cür rahatlığı olan ev və yemək təqdim etməklə bərabər, onlara bələdçilik edir, ev heyvanları və quşları bəsləmək üçün imkanlar yaradır. Yanvar ayından bəri Moskvadan 5 turist qəbulləmişəm, fevral ayında Litvadan 2, aprel ayında Azərbaycanda işləyən İran Çexə səfirliyində gəlib burada Azərbaycan işçilə 3 nəfər qəbulləmişəm, Macaristandan 7 nəfər, bir də İngiltərədən bir qonaq qəbulləmişəm iyul ayında. İndi növbəti qonaqlarımız hal-hazırda 2 nəfər buradan Belçikadandır. Hazır buradadırlar, burada yaşayırlar. Bunlara mən xidmət göstərirəm. Azərbaycanın qədim yaşayış məskənlərindən olan Sım kəndində hazırda 180 ailə təsərrüfatında 830 nəfər yaşayır. 3 gün Sım kəndində qaldıqdan sonra Belçikalı turistlər növbəti tanış olmaq üçün ünvan Lerik rayonunu seçiblər. Bu gün onlar Lerikə gedərək 3 gündə orada istirahət edəcəklər. İsmail Cəfərli, Elviz Nəsirli, Astara.